Göran boyda selin yarattığı fəsadlar aradan qaldırılır. Rayonda elektrik enerjisi verilişi və təbii qaz təminatı bərpa olunub. Yolların və sel ötürücü kanalların bərpası isə davam etdirilir. Sel nəticəsində 20-yə yaxın fərdi yaşayış evi və həyətə su dolub. 200 hektara yaxın əkin sahəsinə, Qazanbulaq qəsəbəsi ərazisində isə Kürəkçay çayı üzərində yeni inşa edilmiş beton körpüyə ziyan dəyib.